Sənə Mercedes gəlib. Ən xoşladığı maşın da Qalikdir. Mercedes də mən onu, onu da mənə göndəriblər. Boğçadan. Çox sağ olsun. Amma Fərid, çox sağ ol. Bu biraz şeydir. Ləzzəti kəsək yoxsa hansını kəs. Gəlin dostlar bura. Hər şey gəlin. Bəli. Deyilər bu maşın biraz belə... 22-sini sürsən. Yumuşaq döyür deyilər. 22-sini. Hə? Yarım milyon. Pul ver. Mən qələt eləyərəm. Yarım milyon. Belə şeylər bizdə deyil. Biz bir dəqiqə, halal zəhmətimizlə pul qazanırıq. Belə onu halal zəhmətlə qazan, al da. Yarım milyon. Ha. Yarım milyon. Bülent xanım, bizim rejissorumuz Vüsalın da bugün ad günüdür. Hazır Nuran tanıyır. Vüsal da bura dəvət edək. Pultu buraxsın. Bugün o qədər insanların adı. Vüsal, sən də gəl bura. Qeyd edək bir yerdə. Onun da 19-u ad günüdür. Gəl görün bura, gəl, gəl. Ona dedim... Ona dedim babuskada taxsın, taxmayıb. İşte elə babuskanı tax, bəs dedim babuskanı tax ki, qəşəng sahəsəli. Pəncək geyinib. Bu Vüsal, səni də təbrik edirəm. Ad günün mübarək olsun. Gəl bərabər bir yerdə tortu kəsək. Bah, bah, bah. Mübarek, ay mübarek. Zahur ad günün mübarek. Ad günün mübarek. Vüsal ad günün mübarek. Ad günün mübarek. Zahur ad günün mübarek. Ad günün Vüsal'a günün mübarek. Bugün senin adı günündü, ad günündü. Evimizde toy dindi, toy diyendi. Zahur'un adı günüdür, ay günündü. Evimizde toy dindi, toy diyendi. Diyek sana arzu dile, yarzu dile. Bülent xan. Ay Allah. Qonaqlar sizə. Dostlar, bunları kəsin, dilimin stola gətirin.